Bugün Bakı növbəti ali qonağını qarşılamağa hazırlaşır. Şimali Makedoniya prezidentinin ölkəmizə rəsmi səfəri Skopyenin Bakı ilə münasibətlərə xüsusi önəm verdiyini təsdiq edir. Azərbaycan prezidenti qonaqlarını ənənəvi olaraq Zuğulba iqamətgahında qarşılayır. İqamətgah Bakıdan təxminən 40 km məsafədə Xəzərin ləpədöyənində yerləşir. Qərb və milli memarlıq elementlərini özündə birləşdirən bina statusuna uyğun olaraq xüsusi qaydada mühafizə olunur. Şimali Makedoniya prezidentinin ölkəmizdə səfəri əslində gözlənilən idi. Xanım prezident noyabrda ölkəmizdə səfərdə olarkən və COP29-da iştirak edərkən liderlər bir-birlərini ölkələrinə rəsmi səfərə dəvət etmişdilər. Və bugün o səfərlərdən biri gerçəkləşir. Ali qonağın təşrif buyurmasına hələ bir qədər qalır. Media otağında jurnalistlərin həm son hazırlıqları həyata keçirmək, həm də ayaqüstü söhbətləşmək üçün vaxtları var. Rejissor otağında da son sazlamalar aparılır. Prezidentlərin bağlı qapılar arxasında görüşləri davam edir. Jurnalistlər isə artıq özlərini mətbuat üçün açıqlamanın olacağı zala çatdırmalıdırlar. Əlçəklər yəqin gigiyenik qaydalara riayət etmək üçün. Bəli. Hazır köməkdir. Protokol xidmətinin verdiyi məlumata görə dövlət başçıları öz ana dillərində çıxış edəcəklər və bu cür qulaqçıqlar tərcüməni dinləməyə və çıxışları anlamağa kömək edəcək. Bütün digər məsələlər kimi otağın temperaturu və rütubətlik dərəcəsi də nəzarət altındadır. Adətən bu cür səfərlər zamanı dövlət başçılarına rəsmi nümayəndə heyətləri ilə yanaşı, həmin ölkənin media nümayəndələri də müşahidə eləyir. Şimali Makedoniya liderini isə yalnız bir foto və bir videoqraf. Nisbətən məhdud sayda media heyəti ilə ölkəmizə təşrif buyurublar. Masaya suyun gətirilməsindən aydın olur ki, liderlərin təşrif buyurmasına çox qalmayıb. Biz iki tərəfli münasibətlərimizin inkişafı üçün fəal iş aparırıq. Şadam ki, ölkələrimiz arasında siyasi diyaloq dinamik xarakter alır. Bizim xanım prezidentlə ikinci görüşümüz qısa müddət ərzində onun əyani sübutudur.
Siyasi əlaqələrimizin inkişafı üçün əlavə tədbirlər görülməlidir. Müvafiq dövlət qurumları təbii olaraq sıx təmasda olmalıdırlar. Eyni zamanda iqtisadi sahədə, sərmayə qoyuluşu sahəsində imkanlar araşdırılmalıdır. Makedoniya prezidentinin açıqlamasından da görünürdü ki, tərəflərin əməkdaşlıqdan gözləntiləri olduqca böyükdür. Biz bir-birimizdən bir çox şeyi öyrənə bilərik və bu səfər dərin dostluğun təməli olacaqdır. Mən təkcə dövlət neft şirkəti ilə müqaviləni nəzərdə tutmuram. Hesab edirəm ki, gələcəkdə əldə olunan bütün razılaşmalar bizi daha da yaxınlaşdıracaq. Tərəflər xüsusilə investisiya, kənd təsərrüfatı, turizm, təhsil, mədəniyyət sahələrində əməkdaşlıq imkanlarını yüksək qiymətləndirirlər. Enerji sahəsində əməkdaşlıq isə artıq mövcuddur. Şimali Makedoniya Azərbaycan qazını alan 12-ci ölkədir. 12 ölkədən 10 ölkə Avropa ölkəsidir. Və keçən il Azərbaycan xarici bazarlar 25 milyar kubmetr qazla təchiz etmişdir. Təbii ki, bizim istehsalımız bundan daha çoxdur, çünki yerli tələbatı da biz ödəyirik. Ancaq əhatə dairəsi, qaz təchizatımızın coğrafiyasının genişləndirilməsi də gündəlikdə duran məsələdir. Avropa Azərbaycan qazına ehtiyac duyur. Bakı bu günlərdə olduqca dumanlı günlərini yaşayır, ancaq bu sadəcə təbiət hadisəsidir. Dünyanın gələcəyi isə həqiqətən dumanlı görünür. Hərbi toqquşmalar, siyasi ziddiyyətlər dərinləşir və ölkəmizin paytaxtında keçirilən bugünkü forumda bu ziddiyyətlərdən çıxış yolları axtarılacaq. Bu cür tədbirlər zamanı təhlükəsizlik xidmətinin işi də əhəmiyyətli dərəcədə artır. Qeydiyyat və yoxlamalar bu missiyanın yalnız bir hissəsidir. Təşkilat 15 ilə yaxındır ki, qlobal problemlərin həlli yollarını araşdırır və bu barədə dünya ictimaiyyətini məlumatlandıran mühüm beynəlxalq mərkəzə çevrilir. Məhz bunun nəticəsidir ki, mərkəzin təşkil etdiyi tədbirlərə maraq ildən-ilə artmaqdadır. Ümumilikdə forumda dünyanın müxtəlif ölkələrindən fəaliyyətdə olan və keçmiş 50-yədək dövlət və hökumət başçısı, BMT struktur rəhbərləri və digərləri iştirak edəcəklər. Artıq son hazırlıqlar görülməkdədir. Prezident İlham Əliyevin əyləşəcəyi masa, Albaniya prezidenti, Şimali Makedoniya prezidenti, BMT-nin Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri və digərləri. Masalar nə ilə təchiz olunub? Mikrofon, çıxış üçün, çıxışlar müxtəlif dillərdə olacağına görə tərcümə üçün qulaqçıqlar, su stəkanları və bizim milli brendlərimiz isti su və badamlıya qonaq eləyirik qonaqlarımızı. Nuş olsun. Yanlıdır, 1-2-1-1. Gəl, tərcümə kabinələri də hazırdır. Səliqə səhman işləri, təmizlik işləri görülür. Texniki məsələlər yəqin ki, həllini tapıb. Tərcüməçilərimiz də burada son müzakirələr aparırlar. We are well hosted.
Biz burada hər zaman yüksək səviyyədə qarşılanmışıq. Müzakirələr çox faydalıdır. Mövzular bütün dünyanı narahat edən məsələləri əhatə edir. Biz əməkdaşlıq etməliyik. Müzakirə aparmalıyıq ki, bütün dünya ölkələri üçün sülh olsun. Prezident İlham Aliyev'in öncülüğünde oluşturulan bu Bakü Küresel Forumu dünyada çok tanınmış ve çok itibar gören bir forum haline geldi. Gerçekten çok da zamanlı bir noktada buluşuyoruz. Dünyada çok önemli gelişmeler olurken hem ekonomik olarak hem siyasi olarak bu forum gelen üst düzey siyasetçiler, eski cumhurbaşkanları, başbakanlar, bakanlar her boyutuyla bu konular incelenecek ve sanıyorum sonuç olarak da bütün dünyanın ilgisini çekecek bir karar alınacak. Well, the importance is obviously Dünyada baş verən dəyişikliklərə görə forumun əhəmiyyəti açıq və aydındır ki, çox böyükdür. Mənim gözləntilərimə gəldikdə isə irəliyə doğru yolun olması üçün gənclərin inkişaf etməsi çox mühüm əhəmiyyət daşıyır. to see if and what is the way forward. Well, let me say that this is once again very well organized. Tədbir yüksək səviyyədə təşkil olunub, çoxsaylı qonaqlar iştirak edir. Müxtəlif mövzular ətrafında müzakirələr aparılacaq. Hər kəs bilir ki, biz beynəlxalq kontekstdə çox dumanlı və çaxnaşmalı bir vəziyyətdəyik. Ukrayna, Rusiya və ABŞ münasibətləri dünya üçün prioritet təşkil etdiyi bir zamanda əlbəttə ki, bu məsələ bölgəyə də öz təsirini göstərəcək. Mən inanıram ki, bu günlər ərzində bir-birimizlə bölüşə biləcəyimiz bir sıra fikirlər olacaq. Unpredictability of the world and to Tədbir dünyadakı qeyri-müəyyənliklər, qeyri-sabitliklə bağlı müzakirələr aparmaq məqsədi daşıyır. Biz liderlərimizə mesaj veririk ki, təkcə onların özünün, öz ölkələrinin təhlükəsizliyi daimi təhlükəsizlik demək deyil. Təkcə onların özlərinin, ölkələrinin rifahı davamlı rifah demək deyil. Ona görə də onlar ümumi təhlükəsizlik və ortaq rifah barədə düşünməlidirlər. Mənim bu tədbirdən gözləntilərim budur. Əgər biz bunu dünyaya çatdıra bilsək, dünya liderləri bu istiqamətdə çalışsalar və bunu real hədəf kimi görsələr, dünyamız yaxşılaşar. İnsanlar çox optimist əhval-ruhiyyədədir. Bir-biri ilə əlaqələr qurmağa, həllər təklif etməyə hazırdırlar. Bu binadan çıxanda biz çaxnaşmalı bir dünyaya şahid oluruq və bu, Qlobal Bakı Forumunun müstəsna rol oynadığını göstərir. Bu forum ildən ilə böyüyür, sözün əsl mənasında qloballaşır. İştirak etdiyimiz ən möhtəşəm forumlardan biridir. Salam aleyküm. Xoş gördük. Buradan nəyi tənzimləyəcəksiniz? Burada da ışıqdır, ekrandır. Monitorlar və işıq buradan tənzimlənir. Həm də deyəsən səs. Yox, bu hamısı ışıqdır. Hamısı işıq. Ha. Bugün Azərbaycanda yaradılmış enerji istehsalı imkanları 8 gigawattdır. 2030-cu ilə qədər biz bərpa olunan enerjidən, əsasən günəş və küləkdən, o cümlədən Azərbaycanın azad edilmiş ərazilərdəki hidro resurslardan
əlavə 6,5 giqavatlıq enerji güclərimiz olacaq. Beləliklə biz bu günə olan potensialımızı demək olar ki, 2 dəfə artıracağıq. Və söhbət yalnız daxili tələbatın ödənilməsindən getmir. Azərbaycan dövlətinin yaşıl enerjinin ixracı ilə də bağlı aydın biznes planı var. Bu rəqəmlər tamamilə realdır. Onlar artıq imzalanmış müqavilələrə və anlaşma memorandumlarına əsaslanır. Biz artıq həmin layihələrin icrasını görürük. Beləliklə, düşünürəm ki, Azərbaycanda COP29-u təşkil etmək qərarı Azərbaycanın öz enerji sərvətlərinə çox məsuliyyətli yanaşmasından irəli gəlir. Liderlərin çıxışları göstərirdi ki, Bakı müzakirələri regional yox, qlobal gündəliyi əhatə eləyir. Bugünkü günün şüarı çağırışların fürsətlərə çevrilməsidir. Bu sadəcə məqsəd deyil, həmçinin ehtiyacdır. Bizdə 30 il ərzində konstitusion və siyasi böhran uzun müddətli olub və bir çox fəsadlarını yaşamışıq. Ümumi danışsaq, hamı gözləyir ki, beynəlxalq münasibətlər hansı duruma çatacaq? Mən səmimi qəlbdən inanıram ki, Bakı Qlobal Forumu yeni düşüncələr üçün bir gözəl məkan olacaq və bu fikirlər, bu ali vahid maraqları qorumaq üçün və yaşatmaq üçün gözəl bir imkan olacaq. Ölkəmizin paytaxtı regional mərkəz olmaqdan daha uzağa gedib. İndi biz Bakıda regional gündəliyi ilə bərabər qlobal məsələlərin həlli yollarının axtarıldığına şahidlik edirik. Gülüstan sarayının isə bu mənada xüsusi rəmzi yeri var. Bakı dünyaya 1994-cü ildə məhz bu saraydan açılmağa başlamışdı.